Bak bu da baxın. Yani bu da baxın ki hamı pulla satılır. Baxın mallara. Təəssüflər olsun ki, son günlər sosial şəbəkələrdə əsgər şikayətləri ilə bağlı videolar yayılmaqdadır. Qarabağ döyüşlərində qəhrəmanlıq göstərərək işğal altında olan torpaqlarımızı azad edən əsgərlərimiz həm ailələrində, həm də qərar tutduqları post hərbi hissələrində problemlər olduğunu deyirlər. Növbəti videoda isə hərbiçilər üçün nəzərdə tutulmuş əsgər payının əsgərlərə pulla satılması haqda məlumatlar səslənir. Qanunluq olaraq əlaqədar qurumlara səslənərək bu tip negatif halların aradan qaldırılması üçün təcili tədbirlərin görülməsini tələb edirik. Halkımızı, yani öz mallarımızı bize pulla satdılar. Yani Qarabağ döyüşlərində iştirak edən uşaqlardan hamısı. Bu da baxın. Yani bu da baxın ki, hamı pulla satılır, baxın mallara. Yani belki əsgərin payıdır ki bu. Yani gətirirlər ki, bura, bu da əsgərlərimizdir, hamısı Qarabağ döyüşlərimizdir. Hamısına pulla satılır. Bu zəhmət görsə paylaşır.